Qaynananlansan hələ də. Yox, canım, anam gilə çıxıb gəlmişəm. Aha, dua yazacaqdım sənə bir dənə. Hə. Deyirəm ki, indi orada yenə qayıtsam, yenə eyni problemlər olacaq. Yox, sənə dua yazıram. Bax, deyirəm elə. İncir, mincir. Aha. Qaynanam çinkir. Belə gic dualar tez tutur ha, gülmə. İncir, mincir, qaynanam çinkir. 3 dəfə deyirsən. Yumurtanı başa fırlayıb atırsan 4 yola. Onunla da söhbət bağlanır. Öl desən öləcək, qal desən qalacaq. Qayıt, ged evə. Nə dər? Mən yoldaşımı istəyirdim, amma qaynanam ona imkan vermədi. Mənim yoldaşım mənim başıma vurdu, mənim də beynim infak keçirdi. Ay xanım, qayıt da qayıt ərvə. İncələr, inanmırım o düzələ. Az onsuz da bu gün sabah başını qoyub köpəlib öləcək. Qayıt ərvə sən Allah, öldürmüsən. Necə yaşın var sənin? Qarı ölür, o mənim 19. Nə? 19. Bu cavanıymış ki. İndidən dayan, götürürəm 19. Neçə idi ailəlisən? Dayan. Birimdir. Qaynanavın yaşını de. 54. Yoldaşının yaşını de. 27. 27. Deməli 19 sənin yaşında, 54 qaynanavın. 64 onun yaşı olanda sənin olacaq 29. Sən уже 29-da görsənəcəksən 39. Bunları gözə alaraqdan yoldaşın da olacaq 47. Baş ağarmaları tez baş verəcək. Diaqnozu mənim verdiyim əlamətləri eləsən, hər şey süper olacaq. Baxalım, bu qaynanaların, bu gələnlərin... Hamısı elə deyir də aşkım, bəziləri deyir, bəziləri. Yaxşı insan, yaxşı qaynanalar da var, həqiqətən. Pis qaynanalar olduğu qədər pis gəlinlər də var. Sözümü sənə eşitdirmirəm, pis başa düşmə. Sözüm qızım sənə deyirəm gəlincə. Pis gəlinlər də var. Oturub qaynanasının ölümünü gözləyən gəlinlər də var bir həqqi. Amma və lakin, yəni ki... Mən əsəblərimi pozdum. Nə edir məsəl üçün sənə? Mənə demə, sənə deyəcəm. Məsələn, necə deyim, gedim bir günə mənə qızıl davası qeydənəcək. Ali Qafsos, o bütün ailələrdə var, onu keçər, res, 0, bol, ona pas, hə. Hə, deyil ki, sən uşaq. Hə, onu ilüzunu deyə qalacaq, elə qızıl deyə qalacaq, hə, aldığı bu işlərlə paslanacaq, elə qızıl deyə. Sonra? Sən uşaq saxlamayacam, sən 2 dənəsini artıq qoymaram, sən doğum pulunu maman verəcək. Hə, onu hamı olur, sonra? Sonra heç ara məni qoymurdu gedəm. Hara getməlisin, gəlin xeyla, hara getmək istəyirdin? Mamam gələ. Hə, qoymurlar getmək. Getmədən o lazımdır. Deyir, getmə, hə. Nətər getməyib, paltar alırdım, qarışırdı, hər işimə qarışırdı, yol aşırdı. Az bir ildərdəsən, maksimum 3-4 il çətinliyim var. 3-4 ildən sonra düzələcək. Mənim ağlım olsaydı, mən oturardım. Uşaq idim mən onda. Oturardım. İndiyə propiskamı da almışdım, arvad da olmuşdum. İndiki ağlım olsaydı, oturardım. Amma mən xəyanət elədi, uca oturamadım. Orada xəyanət pik nöqtəsi var idi, başa düşdürün. Ona görə oturmadım. Bizdə xəyanət yox idi, amma yoldaşımın ağzı yox da, uşaq kimi də onun hər yeridir onlar. Nə bürcüdür? Paşayev çox sağ ol. Şibürcüdür, amma Şibürcünün heç əlaqəsi yox idi. Boş ver aşkım, sən neçə vaxtı gəlmişsən dədəvin evinə? 3 aydı. 3 aydı gəlmir dalınca. Yoldaşım gəlmədi, bir dəfə də onlar gəldi. Aşkım, sən bilirsən də qanunla bir həqqi, kəbindir, zaksdır, 3 ay əgər ərivi, əgər arvadın görmədisə, qanunla bir həqqi uca sən ayrılmış sayılırsan, bilirsən onu? Hə, düzdür, bilirəm. Molla köməkçisi işləmişəm, qapıda belə gir çıx, ondan bilirəm. Heç nə bacı, qayıt get evə, qəbul edir səni, gedir səni, prosto qəbul edir. Paşayev çıxsın. Hamısı deyir ki, çıx git evimdən. Nətər? Deyir, çıx git da evimdən. Deyirəm, yəni səbəb nədir, istəmirəm, deyir, çıx git. Bacı, onda o ərlə arvad söhbəti uca ölüb, bacı. Git hüseyin, uşağım var. Yox. 19 yaşım var, sən elə nə yaşın var? Mənim 32 yaşım var, mən elə ərə getməyin xəyalını qururam ki, məni kimsə alıb özünü arvad eləyəcək. Sənin nə yaşın var, uşağın da yox, elə mənim yanımda deyil. Dipçəyim durub. Qurban olum sənə, sənin nə yaşın var? Vızqırd elə o əri, bacı. Uşağın da yox, bir şeyin də yox. Ged işdə başını sal aşağı, nə olar ki? İndiki bəzi qızlar da olsa gəlin kimi bir şeydir. Başını sal aşağı işdə, göydə göy quşağı, yerdə qız uşağı. Alan olacaq, narahat olma səni.
Yoldaşıma dedim ki gel biz ayrı yaşayaq. Ayrı onu da qaynam dedi özümü otlayaram özümü öldürürəm. Ay qız orada. O özün dotlayacaq, yandıracaqdı. Onu boş ver, o ocaq qalayacaq hər gün. Sən onu boş ver aşkım. Ondan əlini üz. 3 aydır bir kişi sənin dalınca gəlmişdi. O kişidən nə gözləyirsən başına dolanım. Yanır ama yanına zəh vurur ki, hə darıxmışam, gəl filan belə. Gəlsin aparsın da, gəl nədir? Hə. Özünü iş gəlib aparmır, rəxiddir. Hə? Ata dədədən getsin sən qoysun, nə tərəf var belə də gətirsin. Ay, anasının sözüdür ba. Atava dədivə dinən necə aparıb belə gətirsin. O onun sözü deyir ha. Ondan olsa çox çəkə. Anasının sözüdür. Elə bir ayaqqabısını geyinir, qapıdan çıxır, ana salır içəri. Ana sözüdür ba bu. Ana sözüdür. Bu ana sözüdür. Bir əsəflik pozdu var. Əkələ də düşdüm. Dırıbınla başımı allada bilmərsən. Bir dənə qəşəng samolyot uçurdursan bura. Yoxsa bağışlamayacağım səni. Hə? Deyirəm xanım, bir il ərzində əsəblərim pozuldu. Xanım, sən nə əldən qoyursan, nə yardan doyursan. Deyirəm ki, qayıtmaq, əsəblərin çorlanmağını istəmirsənsə, bax, olsa bu müvəqqəti çətinlikdir. Bir müddət qaynanan əsəblərini çorlayacaq, sonra heç nə eləməyəcək, həyatını yaşayacaqsan, narahat olma. Yo, əgər dözə bilmirsənsə, 19 yaşın var, hələ sən cavansan, hələ sənin həyatın qabaqdadır. Nə olar ərə gedib ayrılanda, uşaq yox, bir şey yox. Deyirəm, yəni ki, bax da yaxşı fikir, belə görüm sənin başında çatışmamazlıq var. Sən nə bürcüsən? Nə? Əqrəb. Peki, nə bilim, tabaq da bacı, ürəyim sıxıldı, az zəng edirlər, bay bacı, studiya pullandı. Çıxanda karta 5 manat at. Yalanlar bir kart. Bilirsən, ödənişləndi giriş. Abunəyə pul ödədin, girdin bura. Yox. Ben nətər daxil oldum bura? Kim icazə verdi? Operator, bunu necə soxdunuz bura pul ödəməmiş? Bayaqdan zaman nətər deyirdi, mən deyiləm. Onlar pul ödəyib girirdilər də, jetonlandı. Nə oynamıram. Nə oynamırsan? Ona görə əri çaydı dalınca gəlmir, qarşısanın arvad başına. Alo.